Salam, hörmətli dinləyicilər. Bugün biz sizinlə dərsimizdə ayın bağlanmasını keçirik. Bu odur ki, mənfəti və zərəri təyin eləmək. Gedirik dövriyə qalıq cədvəli. Buradan tarixi seçirik. Bizdə mart ayına kimi işləmişdik. 2014-cü il. Yəni, verin 2014. Bizə hansı dövr lazımsa dövrə görə onu da seçirik. 2013 fevral mart. Hı. 31-ə kimi. Okey, biz indi o vaxta kimi nə yazıb pozmuşuq? Hesablamışıqsa, hamısı buraya çıxır. İki cür ayın bağlanması var. Bir var kompüterin köməklə, bir də var ki, əlinə. Kompüterin köməklə nə dərdi? Kompüter vasitəsilə bağlanan bu proqram istər əgər düzgün yazıbsa, onda düzgün çıxır. Əgər bizdə düzgün yazılmayıbsa, proqram onda əlinə bağlayırıq. Ola bilsin, sizdəki işyə bizdəki baza, yəni proqram istərdiyində düzgün yazılsın, orada onda sadəcə bu əməliyyatı yerinə yetirir, göstərirəmsə, bağlanır. Gedirik sənəddə reqlament ayın bağlanması. Burada tarixi seçirik. Hansı aydı? Mart ayı 2014 ayın 31-nə qədər. Burada sənədi nömrəliyirəm. Bu, məndə birinci dəfədir, yəni ayın bağlanmasını qoyuram. Bir. Sonra yerinə yetirmək. Burada OK knopkasını vurun. Rəqəmləri deyil, tarixi düzəltdi, hansı tarixi bağlandı və OK knopkasını vurun. Provisti, burada mən bir yazmışdım. Yeni yetirmək. OK. OK, provisti, bəli. Burada baxırıq, ayın bağlanması düşdü. Ola bilsin, keçdi tarixi. Burada ayın 30-u yazmışsa, tutalım ki, martın 30-u, məndə indi burada 5-ci aydır, fərq yoxdur. Mart jurnaldır, bu birlik altı jurnaldır. O, əvvəlki tarixə yazmışsa, çünki bu ayın 31-ə bağlanır. Ona görə tarix, ola bilsin ki, martın 30-u yazmışsa, düşməsin. Onu da burada knopkanı vurub, intervalı dəyişirik. Ki verin, bu ayın bağlanması düşdü bura. Biz burada ne edirik? İndi baxırıq, görək düzgün bağlayıb və yox. Təzələməni iki dəfə sıxıram. Baxıram. Burada düzəltdi bizim üçün. Yəni, mənfəət və zərər. Bunu biz nə tədbirə bilərik? Mənfəətdir və yaxud da zərərdir. Nəzəriyyədə biz bunu keçmişik, mən bir də təkrarən sizə deyirəm. Baxırıq, bizdə debitə düşdü, sonra dövr qalığı və burada bizdə zərər gəlir. İndi biz yoxlamalıyıq ki, bu düzgün bağlayıb ya düzgün bağlamayıb. Onun üçün biz nə edirik? Bilmək üçün ki, proqram düzgün işləyir. 46, 47, 48 yoxlayaq görə bağlayıb, bağlamayıb. Deməli, 46, 46, 47, 48 bizdə bağlanıb. Sonra yoxla 20, 25, 26. 20, bizdə 25 yoxdur. 26 var. Bir də 37. Ki verin, bunları bağlamayıb. Yəni, artıq bunlar bağlanmayıb. Bağlansaydı, burada da kreditdə də həmin məbləğ oturardı. Onun üçün nə edirik? Biz bildik ki, proqram düzgün bağladı ya yox, onu öyrəndik. İndi bu gördük ki, biz proqram düzgün bağlamadı, indi biz nə edirik? İndi nə edirik biz? Gedirik jurnala, həmin bu ayın bağlanmasını pozuram.
Bizə o lazım deyil. Təzdən kitabə düyməni vururam. Baxıram, görüm, yeniləndi. Ki, və hashtag yoxa çıxdı. Davam edirəm. Bunu mən birinci qaldırıram. Geçen düzeldirəm özüm üçün. İndi mən bunu əllə bağlayacağım. İndi biz bunu beləncə düzəltdik, amma belə baxanda bizim gözümüz çox balaca görsənir. Çünki məbləğ yaxşı görə bilmirik. Əgər kimsə yaxşı görə bilmirsə, ola bilsin bizə rahatlıq olmaq üçün biz bunun maştabını düzəldik, qoyaq 125. Bizim qəşəng məbləğ yekə görsənir. Fikir verin. Artıq biz aydın hamısını görürük. İndi nə edirik? Bunu əllə biz daxil eləməliyik. Deməli, gedirik sənədlər, əməliyyatları əllə daxil eləməliyik. Bunu da biraz balacalaşdırıram. Biraz uzun olsun qoy. Bunu da biraz belə düzəldim. Artıq yaxşıdır. Burada tarixi dəyişirəm. Bu tarixi qoyuram. Axırıncı hansıdır? Deməli bizdə 031.03.2014-cü ildir. İndi biz nə edirik? Burada gəlin 37-ni bağlayaq. Baxırıq ki, 37 bizdə hardadır? Dövrün sonuna qalıq. Bizdə kreditdədir. Əgər kreditdədirsə, mən bunu əllə yazanda gərək 37-ni mən bura debitə yazım. Ona görə yazıram 37 debit, enter, enter. Kredit isə yazıram 20. Enter, boş bıraxırıq. Burada məbləh nə qədərdir? 30 manat. 30 manat. Əgər istəyirəmsə bu, yəni dəyişilsin, onda saxlamaq vururam. Burada. Təzəliyirəm. 37-ni bağladım mən. Güya artıq bunda kreditdə heç nə qalmadı. Əgər kreditdədirsə, biz bunu əllə daxil eləyəndə 37-ni debitə daxil eləyirik. Ola bilsin ki, sizdə bir tarix geri götürə bilərsiniz. İşləyəndə onu dəyişə bilərsiniz. Göstərməsin. Service parametri bu qatiski itok. Ki verin, bunu ola bilsin, siz 30-u qoyasınız. Ona görə sizdə də göstərməyək burada. O, fərq yoxdur. Bunu biz dəyişirik, 31 eləyirik. OK knopkasını vuraq. İndi mən də düzü deyənə, mən bunu buna əl deymirəm. İndi nə eləməliyəm? 26-nı bağlamalıyam 20-yə. Burada nə olur bizdə? 26-dır, 25-dir, 23-dir. Bunların hamısını 20-yə bağlayırıq. Bizdə 25, 23 yoxdur deyənə, ona görə ancaq 26 var. Insert vururam, bura əlavə edirəm. Deməli, yazıram 20 debit, 26 kredit. Burada niyə mən belə elədim? Çünki bizdə burada 26-da qalıq. Əgər debitdədirsə, onda biz gərək 26-nı kreditə yazaq. Əgər buradakı qalıq bizdə debitdə olarsa, onda biz onu kreditə yazırıq. Əgər kreditdə olarsa, biz onda onu debitə yazırıq. Əvvəlki dərsimiz... Əvvəlkində mən əlavə eləyəndə, orada debit, yəni gördük ki, biz artıq kreditdədir deyənə, biz onu tərsinə elədik. Bunu yadda saxlayın. Nə qədər? 29 manat 26 qəpik. 29 manat nöqtə 26 qəpik. Burada nə məbləh olursa, onu biz əlavə edirik. Enter, enter, enter.
Baxırıq. Birinci de biz burada bizde kredit dedi deyene 37 kivi kredit dedi deyene biz onu debit əlavə elədik. Ama 26 bizde debit dedi deyene kredit əlavə elədik. Saxlamaq düyməsini vurdum. İki dəfə vurub təzəliyib baxıram. Əgər nəsə səhv yazsaq, onda bizdə burada qalıq yerinə də qalacaq. O, biz bunu pozub dəyişə bilərik, həmin yazdığımız. Və yaxud da kreditlə debitin yerini dəyişə bilərik. İndi isə biz bu 20-nin qalığı 10.000 19 qəpi, 19 10000 19 manat 38 qəpi biz bağlamalıyıq bunu 20-nin deməli hesabın xərcini biz 46-ya bağlayırıq. Bunun üçün nə edirik? Burada bizdə debit dedim. Düzdür? Ona görə biz insert vurub təzədən yazın 46 debit. Burada dəyişmək lazımdır. 18% kredit 20 toptan tıraş nə qədər idi? 10.000 9 manat 38 qəpik. İndi mən nə edirəm? Burada saxla vururam. Buradan təzələ vururam. Baxırıq 20-yə. Düzəldi. Bunu bağladım. İndi biz nə edirik? Gəlir biz 46, 47 deyə düşün. Yəni düşün. 46, 47, 48 indi. Bağlayaq. Burada bizdə debit dədirsə əgər zərərdir, kredit etsə mənfəətdir. Baxırıq, biz görürük ki, bizim bir dənə 10 manat mənfəətimiz var. O da 48-dir. İndi biz baxırıq burada. 46-nı bağla, birinci başda 46-nı bağlayaq. Bizdə burada debitdədir, zərərdir. Sizdə ola bilsin, işlədikdə işlər kreditdə olsun. Və yaxud da debitdə olsun. Hər iki variantı mən sizə indi deyəcəm. Əgər bizdə debitdədirsə, onda biz 80-ı insert vuram. 80-ı yazıram debitə. Əgər kreditdə olardısa bu, onda mən 80-ı yazardım kreditdə. Biz sizdə, yəni 46-ını yazıram kreditdə. 46. Belə başa düşürük. Bunu mən 80-ə yəni bağlayıram. Deməli, mən bunu eləməliyəm. Mən əgər 46 məndə debitdədirsə, mən onu kreditdə yazmalıyam. 46 əgər məndə kreditdədirsə, onu da debitdə yazmalıyam. Aha, bunu enter. Buradan da enter. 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 Bunu dəyişə 18. 5 enter enter. Burada nə qədər 389 manat. Bir də nə məbləğdirsə onu yazırsınız. 38 qəpik. Enter enter enter. Saxla vururam. Yenə təzələmə. Bu bağlandı bizdə. 46-nı bağladıq. İndi isə biz 47-ni bağlayaq. Baxırıq, 47 bizdə debitdədirsə, deməli kreditdə olmalıdır. Yəni, birinci onda 80 yazırıq. Burada 47-ni seçirik, hesab. Enter. 47. Buradan göstərdirik. Hansısa nəqliyyat tutam ki, aksent. Nə qədər idi? 11.144 manat 11 qəpik. Enter, enter, enter. Saxla vururam. Təzələ.
47 bizdə bağlandı. İndi biz 48-i bağlayaq. 48 bizdə mənfəətdir. Olmaz. Insert vuram. Insert bilirsiniz artıq nə deməkdir. 48. Məndə burada kreditdədirsə 48. Mən bura debitə yazıram. Enter. Burada seçirəm avadanlıqların yəni realizasiyası. Enter. Hashtag. Enter. Buradan göstərirəm 48-ci yəni hesab. Enter. 10 manat. Enter, enter, enter. Saxla. Təzələn. Biz burada 48-i də bağladıq. Artıq qutardı. Burada da şərh yazırıq. Ayın bağlanması. Bağlanması. Yenə saxla. OK vururam. Burada gəldi düşdü mənə ayın bağlanmasıdır. Maşın yox, orada düşmür. Burada 80-ci hesab da göstərir, baxırıq. Burada bizdə nədir burada? Görürük ki, biz debitdədirsə zərərdir, bizdə kreditdədirsə mənfəətdir. Bizdə zərərdir 11.523.49 qəpik. Artıq biz təyin elədik mənfəəti, bizə zərər çıxdı, yəni zərər olduqda ödənmir. Əgər mənfəətimiz olsaydı, onda ödəyəcəkdik, kredit olsaydı, bizdə zərərdir. Diqqətinizə görə çox sağ olun, dərsimiz sona çatdı. Gələn dərslərə kimi.